kanala abunə olmağı və bildirişləri açmağı unutma. Ara düşürük. Friz ona! Tullanıram. Gözlə. İndi yox. Bax, indi. Dava getdi bilə. Viyo, viyo, viyo. Birinci hər kimdirsə tupoydu. Gör hardadır. Amma o da tupoydu, mən də tupoyam, çünki mən də geriyə qalmışam. Abi şey deyim, mən prizona yetmirəm, çatamıram prizona. Çatarsan. Siz dalga yoxsunuz, çatarsınız, çatarsınız. Ay gör, baxın, de gör, qaqan babaşla nə varacaq, biz çatacaq. Ayda çoxdan oynamıram deyə düymələr yadından çıxıb. Nə qədər tupu olasın ki, düymələr yaddan çıxsın. Ayda mən tam çatmadım amma yəni burdayam da. Belə bildiyim. Dedim sizə tam çatmayasınız, brat. Abi bu jet silah götürürəm burada prizondan. Prizondan? Yaxşı. Ay belə mən lap təmiz çatmadım çünki mən tupu kimi şey elədim. Sola getdim niyəsə. Lap təmiz çatmadın. O nə ifadədir? O ifadədir. Taksi sifariş eləmişdiniz bəylər. Uberiniz gəldi. Ha, iddiyatma düşdü. Ha. Haradasan? Amox gözlə əzdin, amox əzdin. Qəşə şeyləriniz var, sniper var prizeliniz. Var, 4x var. Gət ver də 4x olsun. Hə, mən də götürmürəm. Qaqa, burda nə bilir? Kırşaya, maşın kırşasına tullan gözlə. Yox. Ay yox, girsəmi? Nə niyə giriş deyəm? Niyə giriş deyiləm? Giriş deyəm. Getim 3-cü bronz. Setim sniperim var. Var. Mini 14 var. Ay yaşa heç bir şey. Atma da. Bir dəqiqə götür. Ay bir dəqiqə at götürmədim deyəsən. Ay belə 3x var, 4x yoxdur. Ay 3x məndə də var. Sür getdik. Yuxarıdaydı ey belə. Nöqtə qoyun. Qoymuşam. Hansı nöqtə? Setim yuxarıda var, götürə bilərsən, vaxtımız var. Ə, xot mu var? Vaxt var, ya xot yoxdur. Göyə gedir. Mən pisürürəm axı, Sefdə, bu da vaxt dalbırt məndən də pisürür. Hədi, yaxşı da, amıq, yaxşı da, bir dəfən stolpaya çırptım da, amıq, problem yoxdur da, nə qarəm? Xiyar, shift-i bas. Yoxdur, bu uazikdir, uazikdə yoxdur. Getim, shift-i bas. Uy, böyle. Canım getdi. Haa, o sizin də canınız gedir, elə biləm, teçə mənim canım. Getim, shift-i bas. Getmir, amıq, getmir, yoxdur bunlar. Amıq, sərt gedirsən. Ay, sən xiyarsan, nəsən? Amma yola çıxmaq istəyirəm də, amma dağla, təpə ilə... Ay, yola niyə çıxsın? Göy yerə get, göy işarət. Ay, sən miltan qoyursan, farma gəl. Mən dairənin içinə girdim, sənə xəbərim var. Yetim, nə olar, şey eləyirsən, ey sən, babaş. Sən miltanı işarət edirsən. Vururlar bizi arxadan. Gördüm. 320-dən. Sürpok yer. Ay, deyirsən, şey, farma gedək, canımızın yarısında septimiz sağ olsun apardı. Hə, zor eləm, zor eləm. Komandir mən deyiləm. Komandir mən deyiləm. Sən komandir kimdir seçən? Heç kim. Siz. Sağla. Biz səni seçmədik. Düz evin içinə qədər, düz evin içinə. Dalba yox. Öldü Molotov tapdım bir dənə də. Amma götürə bilmirəm. Üçüncü level sunkan nətər geri yoxdur. Məsələn, siz məndən. Nə qədər doldurub sənə, sən. Eyləm, nəyə vardı qoymuşam, heç nə? Burası nəyə vardı? Ay, gözlə moldu var, suka moldu mama fərdir! Bilədim o! Amma mən də gördüm ki, elə bildim tulkanın üstündə oturmaq istəyirsən, dedim yazıqsın. Elə ciddi hazırlaşsan ki, belə. Huh, bacaracam. Ay, qapın arasında qaldım. Hə, çıxamıram. Qapın arasında qaldım. Babaş. Çalış tərpən bir dənə gözlə. Açma. Qapını aç. Ay qapını, hə, şo, çıxdım. Amma qapının arasında nətər əzdinsə. Amma nə başını satı. Kim kimə qoydu, kim kimə qoydu? Qoydular. Sənə? Mənə qoymaq istəyirdilər, amma... Qoyanmadılar, bilmədim kim kimi qoydu. Hardadır. Hələ ki, müəyyən eləyə bilməmişəm hardadır, amma müəyyən eləsəm bir pox yeməyəcəm yəqin ki. Aha, tapdıq. 50-dən. Oyla ortada qalmışam.
Fox yer vurdum. Amma divarı güllələyirəm, elə biləm canı gedir onun. Öldüm, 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 öldüm. Kim öldürdü sən? Bla. Təmiz öldün. Bla, qısas almaq vaxtı bla. Hardan vurdu? Full idi, nə oldu? Sən yanlış tapdın. Cinə baba vurur. Çəkil oradan səftəm. Zındır. Acısı deyəsən, bəlkə bir dənə də var. Yox, çəkil, çəkil. Yo, tək döydü, biri də buradaydı. Yo, kimsə də var, hə, bilsəm niyə, çünki knockout oldu, şey olmadı. Yedim, iki nəfər idi, iki nəfər idi, deməli biri də var. Hə, bir şey o, çıxdı o. Cındır. Bli, o, etora səhvləşdi. Bilək gedin, mənim sumkamı götürün, yaxşı edə var. Ə, gözlə. Bax, sən meydinlə mən çeyirəm. Mən qoruyuram, sən get, mən qoruyuram. Ay, sen Lift4-dəki defibrillator da yox, deyə bilək, zuzuzuzub, yox, beləsin. Ya da Apex-dəki kimi təzən şey eləyəsən. Nə pis oldu, Apex-dəki kimi. Tez nəyə var, yığ gəl. 5.56 lazımdır mənə, yığdım 5.56. Yetim, orada şey varsa o bilik kimi magazin. Adam gəlir, adam gəlir şeydən. Pardon. 300, 285. 285. Zəsəb demə görə deyirəm, 285. Bəlləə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 
330, 345 yaxşı. North, North. Hani yoxdur. Amma yox, baxıram 345. Var, yol tərəfdən gəlirdi, gördüm biri. Maşınla gəlir. Gəlir, hə, gördüm. Hə, gördüm. Vurdum. Oh, nə qədər elədi. Nə qəşəy oldu. Ay, qaça-qaça gəldim. Hardan? Hardadır? Öldü. Amma bu ha. Nə bilim? Gördüm nətər qo. Deyəsən zaps elirdim. Gözlü görüm, zaps elirdim. Zaps elirdim, Murat. Mən elədim amıq, mən gördüm, mənim rakursumdan çox epik göründü yəni öldürmək. Amma mənim rakursumdan daha epik idi. Mən niyə dalga üçün sən yanına gəlim, indi vuracaq. Ya, səhətləm daha yaxından gördü, yəni yazıq qaçırdı belə. Bir şey deyim, bu oyuna neçənci dəfə, ilk dəfə girik də, neçə ayda. Neçə ayda ilk dəfə girik, ataq elə bil, birinci dəfə də oynayıram. Qeylət də çox vaxt önəmət. Çox ya, mən baxışım elə bilirdim, eynə açır qapıları, nə bilim, şey götürməyi falan. Septim, Uglicinin magazini var şey, babaş. Babaşın şey anı? Publi. Var, var, çox şey var. Yazmır. Adam deyəsən. Babaşın şey anı? Babaşın şey anı, babaş. Babaşın şeyinlə oynamayın. Bu deyil, bu deyil. Buydu amma. Kompensatorum var, kompensatorum var. Amma bu nə pisdir, bilə, maşına riski çıxanda, nə maşını oturmaq olmur. Ay belə, sən şeyə bax, zonaya bax. Gör, hardadır zona? Hardadır? İndi kör belə bizi gözləyirlər. Ay belə. Yaxşı, gözlər. Sür getdik. Bu tərəfdən getsin. Sür getdik, yer, sür, sür. Bu tərəfdən getsək vurmayacaqlar da, bu tərəfdən gedir. Niyə götürən prekliçəni axtarsan? Mən başım çıxır. Uşa. Yaxşı. Şişmə. Nə? Hep ki, babaşı sıraz öldürdülər, bləh. Bu oyunu oynayanlar çox insafsız insanlardır, çox acımasız insanlardır, çox pis insanlardır. Acımasız. Amma ki, yəni, niyə öldürürsən axıra qədər? Düzdür, əslində, mən də axıra qədər öldürürüm həmişə. Desin, bu oyun səni dəyişir, səni pis eləyir. Ya bax, var idi mən deyirəm. Amma kızı ona kiçilir, o, hu, fil o. Ayt sinə, ayt spayt. Qorxdum elə bir də maşın. Amma ki, yarışırıq, sən zona ilə, xəbərin var, saxlama prosta. Ay, bunu da var. Sən o zona ilə yarışırıq. Ay, bülə, çalışacağım, çıxım xara, bülə. Get dağa da çırptı, bax. Yox. Fuh, bu çətin idi. Ha, yeri var idi. Bu momenti şey eləyərsən də, o şey, Shiroki format, zədə o izbu. Fikino formatı. Bələ, ping getdi. Niyə vurursan, bax, dostudur. Bələ, sürün! Babasını artıq. Burada gözləyəcəm. Gözləyəcəm burda. Bilə, burda maşın keçir. Amma kələ oddan, ha?
Maşına mindi, sürdü, qaçdı. Uzağa getdi, bəliyaa. Uzağa getmədi, maşın orada görürüm, saxlayıb. Bəlkə çalışaq, harada görürsən maşını? Naxaraq? Bəlkə gidən onu öldürək, axıra kimi. Hara getdi deysən? Burada, bu tərəfdən keçdi, bax. Ə, bu tərəf nə, bax, bu tərəf nədir, bax, sən... S, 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 S. A, D, S, yoxsa S, Y. Hə, S. O tərəfdən keçdi. Onda okulu qurub gələcək. Xəritədə göstərdi də. Min maşına, maşına min sürdük. Yaxşı, davay, davay, sür. Onu tapanda denə. Bəli? Bax, göz... Ə, sür... Ə, belə risk... Yox, yox. Gözləm. Ay, nə qorxaq sən əlsən. Bizə dəqiqə, bizə dəqiqə. Ay, yox, əlimdə prosa sniperdir də. Ki, düşəndə vura biləm. Şöv. Sən nə qorxaqdır, sənə dedim. Ay, belə qorxaq yox, əlimdə sniper idi. Öldü, öldü, öldü. Mürtaşıram, yaxşı, mürtaşıram, həyəcanlanma. Yetim, bax, görən kimi vurur, maşından güllələmək olur. Gözləm, mən deyəndə stop, stop. Aa, gördüm onu, gözləm. Sırt düş maşından. Görsən onu. Yox, ay bilə getdi oradan. Bəlli, yəqin üçün sür, sür. Aha, körpüdən gəlirsəz. Görürsən kimsə? Yox. Mən körpə baxıram, heç kim yoxdur. Taaaq. Deməli. Eee. Və qəfəsə, girişirik, davay, gözlə bir də. Körpüyə? Hə, sür körpün içindən davay. Yox, elə körpüdən yox, bre, aşağı düşmək lazımdır yəni. Bre, yox, yox, körpün içində girmə. Nağarsan? Daşla öpüşürəm, amma nağarsan nədir? Zarafas daşla öpüşürsən. Körpün üstündən gedim. Gedim, yox, yox, körpün üstündən yox. Körpün üstündən deyə, aşağı ilə ged, altından. Altındaymış, indi fikir verdim. Ay, sür, zonada, zona, zona, sür, sür, sür. Güləş zonayla. Ay, bilə, ay, bilə, ay, bilə, nəsə olacaq? Ay, bəl, içində qusun. Davay, sür, sür, tez ol, tez ol, sonra Nədə? Maşın var arxamızda, gələr. Dayan. Zona çatan kimi dayan. Dayan. Yo, şey... Ha, drop şey, var, damı, dropda saxlan. Drop, dayan, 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 dayan. Şöyə, davay, dropun arxasına keç. Görək, dropda nəsə var. Var imiş. Amma arxadan görləliyirlər. S, S-də. S, bilək, S haradadır, yadından çıxdı heç. S-də. Bəli, nə araq. Qox yedik, şeylədik. Deyəsən, S-də hələ. Ay, bilək, arxadan vurdu, vurdu, vurdu. Maşına min getdik. Sö, mən öldüm. Davay, sən özün get. Mən öldüm, sö, mən öldüm. Get sən. Sən get, davay, davay. Udmalısan oyunu. Hə, sən uddum, amma mən mırtay. Bəli, gör, haradan vurdu. Cındır uzanıb vurur. Yox, I am dead. Motherfucker. Hə, öldüm. Dalbıyıb, nəkəlini çümürəyib.